Baş sponsor Metak şirkəti. Xüsusi sponsorlar Baku Medical Plaza, Sonsuzluq Mərkəzi, Angelor Boğaz Preyi və tabletləri. Sponsorlar Raffle Tower, Yaşayış Kompleksi, Evralux, Karaca Home, Karella Boyaları, Berga Çayları, Kontakt Home Mebel, Bina Çörək Zavodu, Bialita Vitex Kosmetik Vasitələri, Best Beef Ət Məhsulları, Mehdiabad Ticaret Mərkəzi təqdim edir. Yaradıcısı gəldi, əyləncə başladı. 5-də 5 axşam şovuna hamınız xoş gəlmisiniz, dəyərli dostlarımız. Azərbaycanda nömrə 1 şov 5-də 5-ə hamı tamaşa edir. Reytinqləri alt üst edən yeganə proqram və bu 5-də 5-ə kimlər dəvətlidir? Dəyərli dostlarımız, bir az sonra onları dəvət edəcəyik və dünən hamı bizdən danışırdı. Dünən Qazaxda biz o ailəyə köməkli etdik. Həmin o tələbənin təhsil haqqını ödəyəndən sonra nənə kövrəldi, zəng çaldı. Yarım saat onun yəni belə bir deyək də alqışı bizə bəsdir. Bütün hamımıza bəsdir valla. Belə sevindirməklər davam edəcək. Amma efirdən sonra çox kəslər köməklik etmək üçün bizə müraciət etdi. Amma səhv çıxmayıb hələ.
İki həci var, yəni gətirsin, yəni növbət dəfə onlara görək belə sürprizi efirdən necə bəxş edəcəyik. Göygöldə olan bir ailə var, təbii ki, o ailəni də sevindirəcəyik. Gələn həftə o ailəni bura dəvət edəcəyik. Həmin qız iki bacıdırlar, əkizdirlər, amma birini sevindirə biləcəyik. Çünki təhsilatları çoxdur, hər ikisini oxudurlar. Bir də bir şey edin, bütün tələbələr buradan bəyanır, yaxşı oxuyun. Pulsuza düşün, pul yəni düşürsünüz ki, elə ailələr var ki, valla nənə deyirdi dünən ki, kreditə alırdıq hər dəfə, kreditlə də uşaq oxutmaq olar, valla çətindir, amma yenə deyirəm, 2500-3000 təhsil haqqı var. Ona görə də indidən uşaqların üstünə düşmək lazımdır ki, yaxşı oxusunlar, uşaqlar təhsil haqqı pulsuz olsun. Akşin, xəbərin var xəbərdən? Nə xəbər? Sənin də qardaşın çıxacaq haradansa xaricdən bir yerdən. Ağa Səlim çıldaq, Allah o dünyasını versin. Dir oğlu çıxıb, təzə o, bütün tapulu bir oxşur, ha? Dıvırı gəlsən göndərək məşdağıya, orada qohum əqraba ilə bir sorğu sual tutsun, görək bu doğrudur, yalandır. Özündən danışmışsın, sən də uşaq. Bu gün heç yanıma düşmü. Hanı mənim telefonum, hanı mənim təsbihim? Tapmışam, tapmışam. Telefonum. Deməli, bir ailə, bir dənə xanım, bir dənə ver görüm, prodüserlər, ikinizi də bir divara söküyüm, gəl bura. Demirəm, yer qazım, Allah uzaq eləsin, sizə qıymaram mən, telefonumu ver. Deməli, bir ana zəng çalıb, bizim prodüserə söylüyür. Atası tapılıb. Atası yox, elə bilir efirdən uşaq o qədər məni çox istəyir ki, Onun səsini azaldı, sən alıb. O haradan işdi? Kimi duydu? Buna bax. Çağır atanı. Göstər də plan. Kimdir o? Məni atasına oxşadır. Atadır o? Uşaqlar da bir zəng çaldı. Gözü səni oxşayır. Oy, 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 oy. O insanlar var ki... İstəyirlər ki, Zaura nəsə bir badalaq, Zaura nəsə, amma olmayacaq. Biz həmişə 50 befrə çıxırıq. Dəyərli dostlarımız, həmin ailəyə də salamlar çatdırırıq. Atasının da şəkilini göndərdi, biraz oxşuyur. İndi uşaqdır da, balacaq, nə qanır uşaq? Allah bütün uşaqları atalan alı etsin. Bay, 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 bay. Sabahdan tamaşaçılarımızla yarış olacaq, dostlar. Sabahdan yox, birinci gündən, həftənin birinci gündən yarış olacaq. Toz soran, soyducu, televizor. İndi o yarışı necə təşkil edəcək, Rauf onu təqdim edəcək həftənin birinci gündən. Ona görə bütün o, hər bir bizə baxan tamaşaçıları Xəzərə çağırırıq saat 7-nin yarısına və 7-də də şovumuz başlayır. Anonsa keçid edək, çox danışdım deyəsəm. Artıq bu mövsümdə də öz sözünü deyən, rəqib tanımayan 5-də-5 maksimum sürətlə davam eləyir. Axşamınız xeyir olsun, dəyərli televiziya tamaşaçılarım. Xalq artistimiz Faiq Ağayev, Əhməd Mustafayev və Dilarə Kazımova ilə bir yerdə əsl şov göstərməyə gəlir. Hər nəfəs verdiyimdə sən yanıram. Zaur Kemal da həmişəki kimi verilişə hazırlıqlı çıxacaq, ha? Maşallah, yenə də reytinglərdə nömrə 1, 5-də 5 öz ampulasında. 5-də 5 Bugün hava çox dəyişdi, amma bir günlükdür. Bakılı cəmat, ümumiyyətlə, bakılılar və belə deyək, burada yaşayanlar bilirlər ki, Bakı küləklər şəhəridir. Gəh elə, xaricində vətəndaşlar bilməz havanı, amma bugün belədirsə, əgər ingilis varsa da, başqa millətdən varsa, onlara tərcüm edin ki, bu bir günlükdür. Belə olacaq, sabah qəşəng hava olacaq. Bizdə isə hava həmişə belədir, yüksək səviyyədə, hə, dostlar? Hal-hazırda Əhməd Mustafayev gəlir, eksklüzivi bizdə bəyan edir. Xoş gəlmişsən, Əhməd, bir alqışlar olsun Əhmədin şərəfinə. Gələrəm, səni elə möhkəm sevərəm, sevirəm
istəsən, canımı da sənə qurban edərəm. Səni elə möhkəm sevərəm, sevib əzizlərəm. İnad etmə qəlbimi durma, bir dəfəlik küsərəm. Ay əzizim, neynim sənə, düşüb dürməyilim sənə. Mən dönsəm özüm dönsün, sən dönsən neynim sənə. Əzizim, neynim sənə, düşüb dürməyilim sənə. Mən dönsəm özüm dönsün, sən dönsən neynim sənə. Osmanlı dövrünü xatırlatdım, belə şalvar gözəl amma yaraşır sənə. Təşəkkür Bu papur idi. Bu xeyr, yeni mahnımızdır. Əzizim adlı yeni təqdim elədim kliplə bərabər. Hardan hara düşdün ona görə dedim, belə bildim papuri şəklindədir. Yox, papuri deyil bu. Bu sadəcə kliplə mahnı bir yerdə təqdim baxardıq da. İnşallah sənin prodüserin yaxşı işləmir. Mən ilk öncə tamaşaçıları salamlayıram. Burada əyləşən tamaşaçıları salamlayıram. Çox pozitiv əhval ruhu ilə gəlmişəm. İnşallah belə də davam eləyəcək. Qohumdur prodüserin? Bir mi oğuldur? Əgər səni batırırsa, yəni belə deyək, dəni işi və xələr gəlsə, müəyyən nüanslar var indi yenidir. İnşallah yavaş düzələcək. Uşağı pisləməyin, nə hərəsən salma. Prodüserlər yan-yana durun, sakit olun. Sən bildin nədir, sən bu tərəfə dur. Nə deyirəm? Yan-yana dur deyirəm. Mələ gəlirsən də prodüser və dəyiş. Şükür, o bir sələ başa düşmür. Bunun ümumiyyətlə məktəbi var mı ümumiyyətlə? Əslində, dünyada var. Var, ha? Dünyada var. Bir dənə bax, bu topuş bilir nədir. Bir dənə bu operator mənə başa düşür. Mənə him eləyən kim olar, baxırlar, belə-belə gülür ona. Oy, heç nə, mən infarkt keçirəcəm, efirdə olacaq onun. Buna bax, oturub. Bilmirəm, zəhmim var, ona görə çəkinirlər. Yoxsa nədir? Hamısı tutub. Nə olub, qardaş, sənə? Sən dünən nə dedin Nüşabiyə? Oy, səndə də nələr var. Dəvət edək qonaqlarımızdan. Gözəl bir Nazlı xanım gəlir və onun xətirini mən çox istəyirəm. Keçən dəfə bir sual vermişdim, deyir ki, Zaur, mən də səni çox istəyirəm. Xoş gəlsin, səfa gətsin. Dilarə xanım gəlir. Dilarə xanımı alqışlayaq. Təşrif buyurur 5-də 5-ə. Let me see the sexy girl and dancer tonight. Let me see her sexy body moving so tight. Come on, Mr. DJ, and play my favorite song. Everybody wants to jump and dancing all along. Oy, deli. Yeah.
axacaq başımdan ağın. Fikirlər yanında hər şey darmadağın. Bu həyat deyil, mən yaşayıram nağın. Mənim yerim yuvam, sənin sevgi qucağın. Hər gecə, hər gecə, hər gecə sən yuxusuz qoyub məni gedirsən. Yenə də, yenə də, yenə də sən gəlmirsən, yenə də istəyirsən. Kazımova. Bir müğənninin ki performansa əlin ağzında qaldı, bu deməkdir ki mükəmməldir. Axçiyimləndir çiçəksizin üçün. Bugün də geyim də superdir. Hərəkətlər, rəqslər belə olmamış da. Bəli, biraz inkişaf elətdirdim hər şeyi. Rəqsə getdim. Və çox xoşuma gəlir. Rəqs eləmə də çox xoşuma gəlir. Kefiniz necədir? Nə var, nə yox? Yeni mahnılarımız çıxıb. Yeni klip çıxıb. Keyfini soruşuram, rəhmətliyin qızı. Keyfim çox gözəl. Gözəl də. Çünki yeni mahnılar, yeni kliplər və biz bu yayı çox işləmişdik. Yaman pozda şəkillərin çıxır, ha? Çıxmır, axır vaxtlar çıxmır. Qoymurlar da? Yox, qoymurlar. Evdən oldu söhbət yoxsa? Yox, məqsədə uyğun olmalıdır. Yəni, biz indi Zeytun Bağları mahnının üzərində işləyirik və klipə çıxarırıq. Nasıl bir layihəyə görə fotosesiyalar yolu? Sevgi hikayəsidir və indi açıq-saçıq şəkillər məncə məqsədə uyğun olmayacaq. Bəlkə sonra biraz. Amma bir cəmaat niyə elə şeyləri daha çox xoşlayır? Onu da mən bilmirəm, amma biz eyniyik. Məncə bizə də maraqlıdır axı. Hə? Yəni, kim nə geyinir, kim necə hərəkət edir, rəqsə geyinir, gedmirsə. Məncə, yəni, mən fanat olaraq, yəni 15-16 yaşım olanda mən hər şeyi bilmək istəyirdim. İndi narahat olun, 15 yaşında uşaqlar çox şeylər bilir. Bizdən də çox bilir, valla. İfaçılardan, yəni ki, mən fan olmuşdum, onlardan danışam, ümumiyyət yox. Ümumiyyətlə, qarışdırmağı xoşlayırsınız? Pop ifaçı kimi, bəli, qarışdırmaq sevirəm və etnik bir. Mən də xoşlayıram, aləmi qarışdırmağı. Bilirəm. Tez-tez eşidirəm. Onda, belə deyək, ruhumuz yaxındır yəqin. Bəli, ruhumuz yaxındır və məncə bu kontakt birinci dəfə olun. Mən Nigar xanıma demişdim ki, birinci dəfə biz muğam oxumuşdu, Reyhan mahnını. O dəfə də bizim kontakt yaradılı bizim. Tutdu. Tutdu. Bugün də elə bir üçlük dəvət etmişəm ki, bəli, bəli, çox gözəli. Üçlük mükəmməl olacaq. Bunlar neyirlər? Belə qalmışsınız qızlar. İndi neçə dəqiqə qalacaqsınız elə? Yaxşı qızlar belə qalır. Olanlar necə qalır? Hə? Gəl görün bura. Sən sonra girəcəksən. Gəl görün bura. Mən ümumiyyətlə milli rəqsi çox sevirəm uşaqlar. Amma oynaya bilmirəm. Gəlin, sonra uşaq və təkrar. Xoş gəlmirsən. Yaşın neçədir? 16. O, uşaqdır. Sən necə dayanırsan? Dayananda. Belə. Bu belə. Bu belə. Belə. Düz örgət də, qardaş. Ayaq da lazımdır, deyəm. Bu belə, bu belə. Mənim dayandığım kimi dayanın. Bir dənə onu verin, o mənim şapqam girişimi. Görək onu kimi dayanacaq. Rauf. Bir dənə stop kadr da verin. Onu kimi dayanın görüm. Dayanın onu kimi. Bir dəqiqə şu anda dayandırın onu. Geri, geri. Aysa. Gəl görün bura. Sən dayanacaqsan. Oğlan necə dayanıb? Bir dənə dayan görüm. Biraz sağa eləm ki, əyildir. Əyildə görüm hansı tərəfə əyilmişəm. Yox. Sən görüm, sən rəq... Görə dayanmışsan da. Görüm necə dayanmışam, onu tut görüm, pozu. Ay, sal tutdu, görsən. Dəvət edək. Gəlsən, siz dayanın burada. Aparıcılıq edək bir gün. Bacararsınız? Mikrofon götürürüm. Aha. İnanmıram ki, indi bacaracam, amma... Vaxtında bacarmışsınız? Yox, sınamaq lazımdır amma məncə, sürəm. Onu dəvət edin. Gözəl bir rəqs ansamblı. Nə rəqs? Rəqs ansamblıdır. Rəqs ansamblı deyib, ya? Ansambl rəhbər necə? Onu sonra təqdim edəcək. Hələ bir müğənninin özünü təqdim edək.
Bura dəvət istəyir, dəvət eləmək istəyirdim. Heç kim gəl. Yox. Heç özü də gəlməyəcək. Mən onu çox sevirəm. Ay, qışqı bir az emosiya. Çox sevirəm bu insanı. Yox, o da yox. Həqiqətən çox sevirəm. Məsləhətləşirəm. Eşq elan eləmə. Aparıcı bir tərəfli olmalıdır. Çox sevimli və çox hörmət etdiyim bir insanı dəvət eləmək istəyirdim. Sən gecəni xoşlayırsan? Gecə? Dəli, gecəliyi, qaranı. O söz də mənim sözümdür. Ona uğrayıb götürmüşsən, ay, dəli sözünə. Onun, o mənim sözümdür, o mənim frazamdır. Görürsünüz, mən... Orada, ay, dəli. Qoy, mən təqdim edim. Bax, bu cürə təqdim etmələk. O da bir naxışdır. Valla, indi o, sən etdiyini mən etdiyimi sən edə bilməsən, Dilara xanım. İndi isə dəvət edirik. Dəli dostlarımız, Azərbaycanın megastarı Faiq Ağayev gəlir. Xalq artistimiz. Xoş gəlib, səfa gətirib. Sevdalı baxışlar bir həyat bəxş eləyərdi mənə nalı baxışlar bir həyat bəxş eləyərdi mənə nalı baxışlar İndi isə anlaşa bilmir bu müəmmalı baxışlar İndi isə anlaşa bilmir bu müəmmalı baxışlar İndi isə anlaşa bilmir bu müəmmalı baxışlar Həsrət məni Allah, qəm olarmı bu biçimdə Səni sevməklə bu qəlbim yanılıb, bəlkə seçimdə Səni sevməklə bu qəlbim yanılıb, bəlkə seçimdə Məni qoymur rahat artıq bu dəli hisslər içində Məni qoymur rahat artıq bu dəli hisslər içində Xoş xəyallarla yaşardıq, gələcəkdən danışardıq Xoş xəyallarla yaşardıq, gələcəkdən danışardıq Ara bir adi səbəbdən küsüşərdik, soruşurlar.
Hə, nə olur? Gəlişimiz həmişə toy bayram olur. Təşəkkür edirəm. Mükəmməl. Aysel rəqs qrupuna da təşəkkürümüzü bildiririk. Dilarəyə də elana görə təşəkkür, daha doğrusu elan cəhdi idi, çünki mane olurdu. Məhəbbət eşq elan eləmək istəyirəm. Bən nəsən? Və mən də onu çox sevirəm axı. Bu yaxınlarda gözəl bir iş təqdim eləyib. Mən də Dilarəni səmimi qəlbdən təbrik edirəm. Gözəl bir sonra klip gördü eləyib. Əhməd də görməyə çox şadam. Odur ki, mən burada özümü çox rahat hiss edirəm. Gəlin əyləşin. Məmnuniyyətlə. Xoş gəlmisiniz, səfa gətirmisiniz. Siz nə edirsiniz, Faiq bəy? Mən hal-hazırda yarısını Dilarə bilir, yarısını Əhməd bilir. Yarısını da biz bilək də. Yarısını yox, elə hamısını bir dəfəlik. Üç müxtəlif aranjmançında 8 mahnım var. Maşallah. Onun 3-ü artıq hazırdır və çox yaxın günlərdə inşallah təqdim eləyəcəm yeni mahnını. İstirdim bir gün təqdim eləyim, amma tələsmək lazım deyil. Yavaş, yavaş. Tələsmə, Zahur, tələsmə. Məsələsidir. Və siz çox... tələsin, siz tələsin biraz, tez eləyin. Aha, aranjmançılar hazırsa... tələssin. Bizimkilər də, prodüserlərimiz eləmi? Tələssin. Hə, yeni mahnılar var və çox yaxşı belə hava ilə, əhval ruhiyə ilə işə davam etmək istəyirəm. Siz həyət evində qalacaqsınız, bina evində? İndi hal-hazırda həyət evində. Hansı yaxşıdır? Məncə bina evi. Niyə? Çünki qaz var, yoxdur, sənin problemin deyil. Su var, yoxdur, problem deyil. Şəhərdədir, mərkəzdədir. Orada mərkəzdə qaz da olar, ışıq da problem. Yox, yəni sən hər şeylə özün məşğul olmalısın. Ta komendantı axtarmırsan ki, niyə işığım kəsildi? Mən suyu tez edir. Əlin həmişə həyət evinin üstündə olur. Hə, həyət evin işi bitmir əslində. Ay, amma mən uşaqlıqdan, mən rayona ancaq bölgələrə, yəni qohumlar yanına ancaq tətildən tətilə gedərdim. Gedib bu həyət evində qalanda başqa havaydı. Həmişə istəyirdim ki, mənim də həyət evim olsun. İndi də oldu həyət evim. Oldu, bəli. Onu biraz uşaqları şıq eləyək. Əhməd, valideynlərin gəldi yoxsa hələ yenə təklikdir? Hələ təklik, inşallah. Sən söz vermişdin mənə. Yox, inşallah gələcək. Gəldi mənim yanımda bir gün, əlinə belə tutdu Allaha yalvardı küncdə. Deyirəm, bu görən neyinir? Deyir, ay Allah, hayza, bax sən eşit. Bir də Allahım eşitsin. Yalvarıram ki, mənim qismətimə yaxşı bir xanım qismət etsin. Ümumiyyətlə, mənim imkanım yaxşı olsun. Atam, anamı da inşallah Allah imkan versin, gətirim yanımda saxlayım. Allah hər övladını fikirləşən, valideynini fikirləşən övladın arzusunu həyata keçirsin. Amin. Amin. Sizin də əhmək, çox sağ olun. Var olun. Dilarə xanım, siz nə gecə gündüz arzulayırsınız? Mikrofon. Qarmoniya və balans həyatında. Nə olursa olsun, nə baş verirsə həyatında. Qarmoniyos, yəni heç bir şeyə çox böyük bir reaksiya verməmək, agresiv olmamaq, emosional olmamaq, rahat, hər şey rahat. Tək yaşayırsınız, yoxsa valideynlərinizlə? Yox, tək. Neçə uşaq siz evdə? İki. Bir bacı, bir... Bacı məndən böyüdü. Odur? Yox, yox. O mənim direktorumdur. Yox, direktordur o. Fərqli bir. Bir gündə işsiz... Tək yaşayıram, əl çək. Bir gündə işsiz həyatınızı... Qeyr-adi edək, həyatınız dəyişsin. Bunun üçün də nə eləmək lazımdır? Əgər sənətdədirsə, yeni mahnı yazdırmaq lazımdır. Əgər adi həyatdadırsa, misal üçün, xaricə getmək olar. 3 günlük, 5 günlük həyatın dəyişir, büsbütün. Elə deyil. Həyatınızı dəyişəm. Bugün sizin, bəlkə də o boyda pulu siz qazana bilməyibsiniz indiyənə qədər 7 kilo qızılı çıxardacaqsınız qutudan. Yox, onu çıxardarıq, o sonramsa yenə səndə qalacaq. Yox, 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 keçin dəfə onu mənə söz verin, indi qızıl çıxsa sizindir. Sən nə darsın, indi Xəzərin qabağında nə qədər bandit var, hamısı yığışacaq, 7 kilo qızıl namadın. Bizim mühafizəyə, bax, hanı mühafizə, mühafizə nədir? Ay, sağ ol. Yox, mühafizə deyə sakitlik dələ dayanmışıq, bəli. Mühafizə ilə özüm danışaram, yarım kilosunu verərəm. Olaraq, gəl Əhməd, qoy onu görüm. Biraz uşaqlar, ışıqları... Oğul deyirəm, çıxardasan onu. Çıxart görüm. Biraz hərəkət. Işıqlarda hərəkət. Əlvi qoyma, Əhməd. Aha. Biraz gözlə. Verəcəm, çıxartsam. Kimisin canı? Aa, bunun dırnaqları var, ha, çıxardacaq. Qaldır. Əl olunmamalıdır. Yaxşı, vur, əlbi vur. Yaxşı, toxundur əlbi. Əl olmamalıdır. Redaktorımız qışqırır. Qışqırır. Yanı tutacaqsa mən tuturam. Qaldır.
Qaldır da, qaldır. Dərindir. Qızıldır, tərtəmiz sənin də Əhməd. Alqışlayaq Əhmədi. Yenə Əhməd oxuyacaq dəyərli dostlarımız. Mən inanmırdım o qızıl oradan çıxa. Çünki prodüserlər heç biri çıxarda bilmədiniz. Əhməddə o cəsarət. Alqışlayaq Əhmədi. Azərbaycanda dövəli şov. Və bu cürə təbii ki, iki dəfə oldu. Birinci, ikinci dəfədir. Şəbnəm çıxartdı birinci dəfə. Bu isə Əhmədə qismət oldu. Şəbnəm xanım inanma dedi, sənin olacaq, Əhməd o sənindir. Nələr olacaq görəcəksiniz, amma Əhməd oxusun. Gözəl bir ifa. Faik bəy çıxarda bilərsiniz. Biraz sonra siz də yoxlayarıq, amma o Əhmədindir. Nəfəs aldığımda səni düşünürəm, hər nəfəs verdiyimdə səni alıram. Gecələr tənha qalıram, həsrətinlə, sənsiz səninlə yaşayıram. Yaşamaq deyir sənsə inan, istəmirəm nə ad vermək olar ki buna, tapa bilmirəm. Tərəfə baxanda səni görürəm. Alın yazın deyilsən, bunu bilirəm. Sən sanki külək əsib getdin, qəlbimi məndən alıb getdin. Sən sanki bir nağıl olub bitdin, biri varmış, biri yokmuş. Çarəsiz bir dilənçi, sevgilə möhtacam yanır içim. Gəl gör bir ağlama sensizlikdən, gözlərim kör olur gözləməkdən. Aldığımda səni düşünürəm, hər nəfəs verdiyimdə səni anıram. Gecələr tənha qalıram həsrətinlə, sənsiz səninlə yaşayıram. Yaşamaq deyir sənsə inan, istəmirəm nə ad vermək olar ki buna, tapa bilmirəm. Tərəfə baxanda səni görürəm, alın yazın deyirsən, bunu bilirəm. Sən sanki bir külək əsib getdin, qəlbini məndən alıb getdin. Sən sanki bir nağıl olub bitdin, biri varmış, biri yoxmuş kimi. Sanki çarəsiz bir dilənçi, sevgilə möhtacam yanır içim. Gəl gör bir ağlama sensizlikdən, gözlərim kör olur gözləməkdən. O birisi mikrofona deyin, Zəhməd. Bu ikinci mahnınızdır bu cürə, yoxsa bir dənə elə Əhmədlə deyil? İlk mahnımızdır. Mən Əhmədi müsabiqədə görəndən sonra üstündən bir il keçdi və mənə söylədi ki, mahnı yazmışam müəllim, bəstəsi Əhmədindir, biri varmış, biri yoxmuş. Bir üç ili olar mahnı, bəlkəm dörd ili. Olar. Dörd ili var mahnının.
Ha. Əhməd, sən qoldan güclü olduğunu bilmirdin vallahi doğrusu. Elə bildim ki, zəifsən. Yox, niyə ki? Sən idman sadı gedirsən ki, belə? Məşğul olurum. Ha? Vuran qolun var belə yumruq sadı, yoxsa? Yumruq sadı vurmaq üçün getmirəm. Sadəcə olaraq səhnədə fikirləşirəm ki, yəni forma, düzən evlilik lazımdır. Evlilik sənə düşüb, ha? Ha? Tək elə olsun. Bilməm, sən nəsə rengin gözlüyünə bak. Yox, ümumiyyətlə, elə deyirlər ki, ümumiyyətlə, amma çox çəki değişmişsən. Çəki artırmışam, ha. Amma çəki artıb məndə. Əvvəl 66 kiloydum, indi 74 kiloyum. Da deyirəm, nə qədər çox. Məncə çox güzəldir. Belə yaxşıdır. İnşallah ki, bundan artığı istəmirəm. Daha bu formada yaxşı bədən forması inşallah. Dəyərli dostlarımız, bir də sonra nələr olacaq təbii ki, onu izləyib görmüş olacaqsınız. İndi isə Dilarə xanımdan, siz çıxarın uşaqlar onu. Dilarə xanımdan gözəl bir ifa. Nə istəyirsiniz oxumaq? Zeytun bağları mahnısı. Yeni klip YouTube-a yüklənəcək, yox, yüklənir. Aha. Amma bəli, XYOL MTV-də səslənir bu mahnı. Və buyurun, eşidək. Zeytun bağları mahnısı. Sənə məni avam bilmə İnandımsa bil ki inanmaram yenə Acizliyimə kənardan baxıb gülmə Get, dönmə geri Necə sevmiyəm
1996-cı ilin mahnısının yeni versiyası da Gövhər Həsənzadənin Dönmə Geri mahnısıydı. Yeni aranjmanı Yaşar eləyib. Remix, Yaşar Baxış, remix. Hə. Amma remix də deyil, bu remake-dir. Yəni bütövlükdə yeniləmiş mahnı. Yeniləmiş bir şəkildə. Bunlara bax, hey. Bunlar yenə gəliblər. Kimdə onlar? Ayşın qardaşlardır. Hər vaxtınız xeyir olsun, nə tərsiniz? Sağ olun. Mən də yaxşıyam. Deməli, Zahir müəllim, biraz dişimi qartırmışam, onu öyrə biraz əzəzə danışıram. Getdim bu akşinin diş doktorunun yanına, dedim bə, doktor, mənim əlim aşağıdır. Görünək arayırsan da, mənə bir yalıcı ilə dişim zadım yaman gündədir. Dedim, istəsən akşinin köhnə dişləri buradadır, onu qoyum sana, diş, ağzına dişib. Dedim elə Allah eşitmə möhtac eləməsin, əlim aşağı da elə qoydu. Qoydu elə. Dedim mən doktor mənim eləm danışım belə mi olacaq? Dedi, qorxuram ki, həmişə elə danışasan. İndi akşindən soruşmaq istəyirəm, akşin, sən də mən əvvəl belə danışırdın, yoxsa? Mən sən eləmişsən, ağzına sualı oturursan da, harada görürük sən danışmağını? Amma heç yaraşmır nə yaraşmır, bu danışıq sənə. Amma sənə kostyum yaxşı yaraşır, ha. Qonaqlarınız da salam, bu mikrofon niyə işləmir, Zahir müəllim? Yoxsa maşaz, bu nədir bu? Hə, işlədir. Salamlayıram Dilara xanım. Zdravstvuyte.
коктейлер? Что есть? Что, что нет? Здравствуй, гонщик. Фаик Мельмена Кюмейн. Здравствуй, гонщик. Здравствуй, что? Гонщик. Gonşu, gonşu. Nəsə, mən biraz Zar müəllim təzə-təzə öyrənirəm. Dilara xanım, mənlə duet oxuya bilərsənmi? Oxuya bilərəm, əlbəttə. Onda onu bir fikirləşdə verilişdən sonra. Amma mən sizdən incimişdim deyin. Niyə? Çünki məni o Avrafujuna gedəndə mənə aparmadınız. Ona görə sizdən biraz incimişdim dəhşət. Əhməd, bayaq baxdım Zar müəllim, bu biraz cığallıq elədi. Qızılı çıxardan da. Hə, əlini tutdu oradan, çıxartdı, onu dıvır da çıxardardan. Hə, onu gərək tutmamaq. Düzdür, baxma, Zar müəllim biraz hey zadı yoxdur, ayaq üstü ölür, amma çıxardardı o da. Əhməd, bir ayağa qalx, bax, bir keç bura görün bir. Hə. Əhməd həmişə birinci gedir. Bir onun əhqafını göstər, mən sənə keçən dəfə nə dedim? Nə deyək? Demədim, məyəqinə corab geyin. Var, var, corab. Corab var. Otur indi, otur. Zar müəllim, mən sən verilişinə bir mahnı ilə gəlmişəm, təzə mahnı. Həmişə mahnı yazdırırsan. Hə, mahnının adı Abi mahnısıdır. Mən bu yaxınlarda Türkiyə qastronom səfərə gedəcəm, ona görə bu mahnı oxudum. Deməli, Zar müəllim, keçən dəfə bir mahnı oxumuşdum. Payt dədə vay, vay dədə vay, bu mahnı yaman partladı. Ha, Zar müəllim inandırayım səni. Deməli, bu mahnının müəllifini biraz səhv demişdim. Musiqisi Vüqar Sübhan var, yaxşı mərifətli oğlandı, səndən yaxşı olmasın. Musiqisi onunmuş. Mənim də xəbərim yoxdur. Mən nə bilim, mən kətdə elə bir xəbərim yoxdur işinə dünyadan zaddan. İndi mahnı oxuyur. Yalan da abi mahnısını oxuyacağım. Onun da musiqisi deməli Zeynəddin var. O da yaxşı oğlanı. Zeynəddin sən. Lazım deyil. Sən oxu, görəm nə deyirsən. Aranjman, bu aranjman sözünü də təzə öyrədiblər mənə. Aranjmanı Faik müəllim eşidəsinizmi? Təzə mahnımın aranjmanı Rabil Səfərlidir. Rabil Səfərli mənim bir çox mahnılarımın müəllifi və aranjmançısıdır. Hə, o elə mən ona görə onu seçdim. Mən sizin izləyirəm sənətinizi. Heyf Rabildən. Sözləri də ki, hələ bir mahniyə qulaq asın, sonra qiymət verərsiniz. Deməli, sözləri də Rav Süpünündür, Süpü doktorun oğlu Rafundur. Mahnımız bəlkə gəlsin, ondan sonra sözümüzü deyək. Elə mi? Görüşəndə bir-birinə qardaş deyirlər Ayrılanda arxasıca bozbaş deyirlər Zəng eləyib, soruşanda andaman eləyib Mən elə söz söyləmərəm, yalandı abi Toyda müğənnilər başma dolandı abi Şobiznesdə dost yoxdur, yalandı abi Muşqulat hər zaman sadə oğlandı abi Mən də sazlı dıbırda balabandı abi Gördüm şalvarını rajokla gir Soruşdum bu nəvidi, nə fasondu abi Kişi müğənni gördüm, dodağı yaman şişifdi Soruşdum, dedilər ki, silikondu abi Toyda müğənnilər başma dolandı abi Şobiznesdə dost yoxdu, yalandı abi Muşqulat hər zaman sadə oğlandı abi Mən də sazlı dıbırda balabandı abi On şirvana 011 almışam Zato kredit deyil O bir ceyrandı abi Zaur məni 5-də 5-ə Tez-tez sağır qadan alın Uşquladın yeri mavi ekrandı abi Toyda müğənnilər Başma dolandı abi Şobiznesdə dost yoxdur Yalandı abi Muşqulat hər zaman Sadə oğlandı abi Mən də sazlı dıbırda Balabandı abi Lal dayandı, dinmədi Çanağından çıxıb çanağını bəyənmədi Rayonda mal qoyunu satdı, müğənni oldu Mal eyvanda belə etdi, talandı abi Toyda müğənnilər başma dolandı abi Şobiznesdə dost yoxdur, yalandı abi Muşqulat hər zaman sadə oğlandı abi
də saz salıram, baş qarışıqdır. Məndə olan həm sənətdir, həm yaraşıqdır. Axşın saz çalandı, muşqulatsa aşıqdır. Axşın özün denən bəlkə yalandı, abi. Toyda müğənnilər başıma dolandı, abi. Şua biznesdə dost yoxdur, yalandı, abi. Muşqulat hər zaman sadə oğlandı, abi. Məndə sazlı dıbırda balabandı, abi. Toyda muşqulada bir manat da versəniz, onu geri çevirməyəcək, götürəcək, tabi, tabi. Çünki axşam manatlıq taksi ilə öyə qaydacaq, abi, abi. Uyaman, uy, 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 uyaman, uy. Toyda müğənnilər başıma dolandı, abi. Şua biznesdə dost yoxdur, yalandı, abi. Muşqulat hər zaman sadə oğlandı, abi. Məndə sazlı dıbırda balabandı, abi. Muşqula, özünü ifa eləmişsən? Ha, Zahir müəllim, özümü ifa eləmişəm. Birdən elə bilərsən, Zahir müəllim, Akşına pul zahir... Mən elə başa düşdüm, Akşın gəlbi ifa. Çünki Akşının xallarıydı orada. Mənim bütün mahnılarımdan uğruyurdu, amısın? Zahir müəllim, məndə Akşının fırıldaqlığı yoxdur. Bütün mahnılarda özüm çalıram mahnıları. Sağ olun, gedə bilərikmi biz, Zahir? Minnətdaram, çox sağ olun. Faik müəllim, nə tərdi, xoşunuza gəldi mi mahnı? Beyliş qitarər dərslərim. Qəstivə durublar, deyirəm ki, Beyliş qitarər danışarım. Elə sözünüz varsa burada de xalqımızın, hamımız xalqın adamlarıyıq da nə? Duz deyə qaqaş reklam tutmaq istəyir. Prosto Faik müəllim, siz televizorda biraz böyük görsənirsiniz, burada biraz ola bilsin televizorun ustanovkası pozulub bizdə xarab olub, bilmədim orada. Sən ümumiyyətlə ustanovkaların pozulub. Ola bilər, ola bilər. Zavadsko ustanovkaları. Var. Zahir müəllim, biz xaraflamamışdı xatirdə. Gəlin, gəlin, oradan da keçin. Gedin. Elnur o Elnurdur ki, bizdə parodiyanı edir. Bilən, baxmışsınız, bizdə olan parodiyalar. Və Elnur, yəni bir tipaj olaraq, yəni, belə deyək də, bəyənilməyən, sevilməyən şeyləri şişirdilmiş bir şəkildə obraz olaraq tamaşaçıya təqdim edir. Anlayıram, buna parodiya deyilir. Ay, sağ olun, bu yenə də parodiyadır. Parodiyaydı. Amma doğrudan da müşkuladın hər bir gəlişi tamaşaçılar tərəfindən sevilir və Elnurun parodiyaları da hər dəfə sevilir. Yo, gəlib doğrudan, əziyyət çəkib. İstedadlı aktordur. Üstə gəl, orada çıxış eləyəndə mən səndən soruşdum ki, özümü ifa eləyir sazda. Parodiyalar da öz səsi ilə öz oxuyur. Səsi də maşallah, Zilxan deyir. Çox belə yaxşı registri var. Çox xoşuma gəldi. Necə özünü öldürdü, ifa eləyirdi. Tipaj olaraq. Sarafandı, bəli, sarafandakı. Çox gözəl. Siz bəyəndirdiksə, deməli, tamaşaçılar da bəyəndə. Qardaş, bir vaxtdır. Aha, sonra Əhməd oxuyacaq. Əhməddən gözəl bir ifa gələcək. Dostlar, amma qısa aramız var, reklamlar. Can olub neynəmsən Demə canan özünə Cananım olub neynəmsən Sənə çox can dedim ey can Can olub neynəmsən Demə canan özünə Cananım olub neynəmsən Can, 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 can dedim Can, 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 can dedim Can, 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 can dedim Can, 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 can dedim Can dedim ey can Can, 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 can dedim ey can Can, can Can dedim ey can Can, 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 can dedim ey can Sənə çox can dedim ey can Can olub neynəmsən Demə canan özünə Cananım olub neynəmsən Sənə çox can dedim ey can Can olub neynəmsən Demə canan özünə Cananım olub neynəmsən
Gitmisən daima ikanəni şad eyləmsən Aşıqi həsrət ilə viran qoyub neynəmsən Gitmisən daima ikanəni şad eyləmsən Aşıqi həsrət ilə viran qoyub neynəmsən Demə imkanım olanda mən səni yad eyləyərəm O qədər fürsət olub imkanın olub neynəmsən Sənə çox can dedim ey can Can dedim ey can, can olub neynəmsən Demə canan özünə, cananım olub neynəmsən Sənə çox can dedim ey can, can olub neynəmsən Demə canan özünə, cananım olub neynəmsən olsun. Biraz sonra nə olacaq? Deyirəm, dəyərli dostlar, qoy bəyan edin. Faiq Ağayev, onun bir gözəl ifası təqdim olunacaq və rəqs qrupu burada olacaq. Amma gözləyin dostlar, biraz sonra mən sponsor olaraq da məlumata keçid edim. Çox rahat şəkildə təqdim edəcəyəm həmin o ifanı. Metal plastik boru birləşmələrinin digər boru birləşmələrindən ən böyük üstünlükləri bunlardır. 1. Metal birləşmələri 100% latundan istehsal olunduğu halda, digər boru birləşmələri isə dəmirdən istehsal olunur. Bu da vaxt keçdikdə dəmirin paslanmasına gətirib çıxarır. Metal məhsullarında isə bu hissə, yəni latundan olduğu üçün heç vaxt paslanmır. 2. Metal birləşmələrində latun hissəsi, Xüsusi avadanlıqla, ümumiyyətlə, plastikə birləşir və bunun usta montaj etdiyi zaman burada, yəni, fırlanma olmur. Ümumiyyətlə, bəyan edim ki, metakın borularına söz ola bilməz. Üstündən yük maşında keçsə nə çartlamır, nə partlamır, keyfiyyətini itirmir. Metak reklam deyil, sözün düzünü söylüyür. Evli cütlüklərin və valideynlərin ən böyük arzusu onların övlad sahibi olmalarıdır. Amma ailələrin 15%-dən çoxu müxtəlif tibbi səbəblərlə bağlı, bəzən də səbəbsiz illərcə bu arzuya çata bilmirlər. Dünyada sonsuzluğa son qoymaqda ən müasir və effektli sistem süni mayalanma, milyonlarla cütlüyün övlad həsrətinə sona çatdırmaqdadır. Baku Medical Plaza süni mayalanma mərkəzi Babək və mərkəz filiallarında bu cütlüklərə və valideynlərə süni mayalanmanın ən sərfəli qiymətlərini həyata keçirir. Əlaqə nömrə 55-dən 538-8040. Fəsil dəyişkənliyi və soyuq havaların başlanması boğaz xəstəliklərinin artmasına səbəb olur. Şiddətli boğaz ağrıları, boğazda qızartı, gərgin səs telləri insanın həyatının fəaliyyətinə olduqca mənfi təsir göstərir. Boğaz xəstəliklərinin tez bir zamanda müalicə etmək istəyirsinizsə, Angilor spreyi və Angilor sorma tabletlərindən istifadə edin. Aptekdə sizə Angilor əvəzinə oxşar adlarda digər vasitələr təklif oluna bilər. Aldığınız zaman üzərində Dr. Müller Pharma loqosu olan Angilor spreyi və sorma tabletlərinin olmasına diqqət edin. Angilor tam təhlükəsiz olduğu üçün uşaqlar da istifadə edə bilər. Angilor boğaz ağrısını kökündən kəsər. Azərbaycanda ilk dəfə olaraq 5 ulduzlu yaşayış kompleksi Raffel Tower, Ağşəhərin tam mərkəzində inşa edilən binada yoxdur. Bütün mənzillər dəniz mənzərəlidir. Smart, yəni ağıllı bina funksiyası ilə təkmilləşən binanın girişində üz tanıma sistemi mövcud olacaq. Binada fitness klub, spa mərkəzi, kinoteatr, uşaq bağçası, restoran, 2 mərtəbəli parking. Qiymətlər 1700 AZN-dən başlayır. 36 ay tam faizsiz kredit şərtləri ilə əldə etmək imkanı. Təhvil verilmə müddəti 2021-ci il. Raffel Tower, dünya brendi. Tələsin.
burada da sizin eviniz olsun. Payızın ən gözəl fürsətləri Qaraca'da. Yanmayan, yapışmayan və cızılmayan Qaraca biogranitlərini cızılsa-cızılsa qiyməti cızlar. İndi 7 parça biogranit qazan dəsti ayda cəmi 16 manat 70 qəpik və üstəlik 2 il zəmanətlə. Qaraca, paylaşacağımız çox şey var. Keyfiyyətli təmirin əsas ünsürlərindən biri də boya işidir. Əgər boya Karelladandırsa, deməli doğru seçim etmişsiniz. Fasad üçün, daxili məkan üçün müxtəlif çeşidli və rəngli emulsiyalar, sintetik boyalar, laklar, yapışdıranlar, pas əleyhinə boyalar, bir çox kimi materiallar Karella boyalar tərəfindən sizlərə təqdim olunur. Qafqazın ən böyük zavodu olan MB Group açıq səhmdar cəmiyyətinin Karella boyaları zamanla solmur, çatlamır, keyfiyyətini itirmir. Daha ətraflı karella.az saytından və MB Group-un Facebook səhifəsindən məlumat əldə edə bilərsiniz. Karella boyaları keyfiyyətimiz fərqimizdir. Evrolux şirkəti sizə məşət texnikası ilə yanaşı mobil telefon və smartfonları da təklif edir. Ən son model iPhone, Samsung və digər markalı orijinal telefonları siz artıq Evrolux mağazalarından sərfəli şərtlərlə və rəsmi zəmanətlə əldə edə bilərsiniz. Bəyan edim ki, Samsung A10, A20, A30, A50, A70 bu cürə telefonları yeni dərs ili münasibəti ilə xüsusi endirimlərlə ilkin ödənişsiz, zaminsiz, faizsiz ödəmə şərtləri ilə xidmətinizdədir. Sentyabrın 1-dən noyabrın 30-una kimi davam edəcək Berqa çayı ilə Xoşbəxt Həyat Sürün Loteriya kampaniyası başladı. Hər ay oynanılacaq uduşda 2 Nissan Kicks avtomobilindən biri sizin ola bilər. Bunun üçün aldığınız uduşlu 450 qramlıq bergamot ətirli və ya English Breakfast Berqa çayı qutularının qapaqlarının altındakı şifrəni daha sonra adınızı, soyadınızı və ünvanınızı yazıb 8825-ə SMS göndərirsiniz və onu da söyləyim ki, SMS göndərən zamanı sizdən hər hansı pul çıxılmır. Uduşu əldə edə bilmək üçün həmin şifrəli Berqa qutusunu mütləq saxlayın. Birinci tirajın oynanılma tarixi 1 oktyabr 2019-dur. Mehtabat Ticarət Mərkəzi sakinlərini sevindirməyə davam edir. Mehtabat qəsəbəsində fəaliyyət göstərən mərkəzin ikinci mərtəbəsində 4 fəslə uyğun istənilən geyimi münasib qiymətlərlə əldə edə bilərsiniz. Burada uşaq və böyüklər üçün hər zövqə uyğun müxtəlif geyimləri, məişət avadanlıqlarını, ev əşyalarını, parfumeriya məhsullarını əldə edə bilərsiniz. Ticarət mərkəzində əsasən Türkiyə olmaqla bir çox xarici brend məhsulları mövcuddur. Əziz müştərilər, əgər ucuz və keyfiyyətli malları əldə etmək istəyirsinizsə, yolunuzu Mehtabat Ticarət Mərkəzindən salın. Belarus istehsalı olan Belita Vitex kosmetika vasitələridir. Sizə Vitex keratin şampunlarını təqdim edirik. Hər saç növünə uyğun olan şampun və maskalar keratin seriyasında mövcuddur. Vitex keratin seriyalı şampunlar tərkibindəki keratin sayəsində saçlarınızı hamarlaşdıracaq, yumşaldacaq. Müalicəvi otlar sayəsində saçlarınızı kökündən ucuna qədər bərpa edir və saçın uzanmasına səbəb olur. Vitex parfum duş gellərini də mütləq sınayın. Vitexin zərif duş gelləri dərini təmizləyir. Möhtəşəm aromat isə enerji və cavanlıq təravətini verir. İnsan heç çörək yemədən kilo ala bilər. Bunun səbəbi yüksək miqdarda taxıl qəbul etməkdir. Məsələn, plov, makaron, qarğıdalı, kartof. Odur ki, hər şeyi ölçüsündə yesəniz, heç bir qorxusu olmaz. Yetər ki, aldığınız çörəyin keyfiyyətli olduğundan, gigiyenik normalara əməl edilməsindən əmin olasınız. Əl dəymədən istehsal, sərfəli qiymət, təyin olunmuş marşrut üzrə məhsulun ünvanlara çatdırılması, burada un məmulatları, bütün gigiyenik normalara riayət olunaraq insan əli toxunmadan tam avtomatlaşdırılmış müasir avadanlıqlarda istehsal olunur. Binət çörək zavodunun çörəklərini alın, ləzzəti dadın. Evinizə yeni mebel almaq istəyirsinizsə, çox düşünmədən kontakt Toma üst tutun. Çünki 20 ay faizli şərtlərlə və hətta 3 ay sonra ödəməyə başlamaqla mebel əldə etmək imkanı əldə edəcəksiniz. Təbii ki, bütün bunlar hamısı kontakt Toma'da. Siz yataq dəstini ayda cəmi 59 manatdan, qonaq dəstini 56 manatdan, uşaq dəstini 72 manatdan, divanı 19 manatdan başlayan qiymətlərlə əldə edə bilərsiniz. Düz eşitdiniz. Ayda cəmi 19 manatdan. Amma qeyd edim ki, bu kampaniya sentyabrın 30-una qədər davam edəcək. Odur ki, tələsin. Contact Home. Hədsiz imkanlar.
Ətraflı məlumat Ulduz 60-60. Best Beef ət məhsulları satış mərkəzi 2002-ci ildən etibarən fəaliyyət göstərir. Məhsulun yaradılmasında məqsəd ölkənin qida zəncirində yaxından iştirak etməklə istehlakçıların keyfiyyətli və təhlükəsiz ət və ət məhsulları ilə təmin etməkdir. Məhsə ənənəvi və müəssisənin texnologları tərəfindən hazırlanmış standartlara uyğun reseptorlara əsasında ət məhsullarının ümumiyyətlə əmtə nişanı ilə əla növ, pişmiş, pişirilmiş, hissə verilmiş, yarım hissə verilmiş, yüksək keyfiyyətli kalbasa və müxtəlif növ delikates ət məmulatları, sosiska və sardelkaları istehsal edir. Təşəkkürlər bütün sponsorlarımıza bizə havadarlıq etdiklərinə görə. Xüsusi təşəkkürüm var X-Men-ə. Bu, Neftçilər İdarəsi ətrafında yerləşir. Möhtəşəm bir mağaza. Neçə artıq illərdir ki, fəaliyyət göstərir. Görüntülər xahiş edərdim. Təqdim edərdik. Bax, bu mağazadır. Və hər dəfə mən orada geyimləri, yəni belə də qalsuqları, köynəkləri və gündəlik geyimlərimi oradan alıb geyinirəm. X-Men-ə təşəkkürlər. Ayaqqabı İsabeldəndir. Neftçilər İdarəsi ətrafında yerləşir. Elə o da mağazaya X-Men-ə yaxındır. Birinci mərtəbə xanımlar, ikinci mərtəbə sırf bəylərimiz üçündür. Kostyum isə həmişə olduğu kimi Bagozadır. Bagoza artıq neçə ay deyildi fəaliyyət göstərir, amma mən artıq 2 aydır, artıq 1 aydır, 1 aydır ki, əməkdaşlıq edirəm. Heç 1 ayda yoxdur, 2 həftədir əməkdaşlıq edirəm və zövq alıram bu cürə geyimlərdən. Ruslana təşəkkürlər. Binə Ticarət Mərkəzinin 4-cü, 5-ci sıranın düz tən ortasında yerləşir mağazamız. Əlaqə nömrələr var, sifariş edə bilərsiniz. Şomuz, əyləncəmiz yekunlaşır, Faiq bəy. İstərdik. Məmnuniyyətlə mən şoyla bir bağlanış edək. Bütün tamaşaçılarımıza buradan sevgi dolu salamlarımı bir daha yetirirəm. Bax, biz həmkarlarımızla gəldi Zaurun verilişinə çalışdıq, dedik, güldük, oxuduq. Həmişə günümüz bax belə pozitiv keçsin. Bugün finalda həmkarım müğənni Səbinə Babayevanın mənim üçün yazdığı mahnını ifa edəcəm. Gedin əzizlərdən yaxın, mənə krupnu kim göstərir, göstər. Əzizlərdən yaxınlardan kim evdə varsa qamarıb öpün. Gəl bir öp adlanır mahnı. Mən görüşmək ümid ilə deyirəm, dostlar. Sabaha qədər, sabah yenə də elə bu studiyada görüşəcəyik. Deyəl, onda salamat qalın, dostlar. Çox sağ olun, Dilara xanım. Xoş oldum. Əhməd, çox sağ olun. Just
Yenə də 5-də 5-ə baxa bilmədim. Heç də təəssüflənməyin. Xəzər Media YouTube kanalına abunə olun, bizi oradan izləyin.